Bilmirəm hayandan tapdı ömrümü. Bir dəli at kimi çapdı ömrümü. Dağlara, daşlara çırpdı ömrümü. Qədrimi bilmədi bu adam mənim. İlahi, al məni bununun əlindən. İlahi, kaş məni bu yer üzündə bir özgə adama tuş eləyəydin. Lap məni adam yox, quş eləyəydin. Məni bu adama sən necə qıydın? İlahi, al məni bunun əlindən. Al məni, ver məni özgələrə ver. Sınıq aynalara, güzgülərə ver. Bölünüm, yüz tikə, min tikə olum. Bu adam üzümə baxa bilməsin. Mən aynaların qırıqlarından. Toplaya bilməsin, yığa bilməsin. Bölünsəm, bölünsəm dərdim də bölündü bəlkə. Hər dərdim yüz tikə, min tikə oldu. Bir dərdim qalmadı özümdən yekə. Bütün dərdlərimdən mən yekə oldum. Bu yerin üstündə, göyün altında bölünsəm, hər tikəm bir yana düşsə, haçansa keyfimin xoş saatında ilahi, İlahi, təzədən yadıma düşsəm, təzədən toplasan qırıqlarımı, sınıq əllərimi, ayaqlarımı, ağzımı, burnumu, qulaqlarımı. İlahi, İlahi, təzədən calasam məni. Təzədən dünyaya yollasam məni. Dünyanın ən gözəl güzgüsü olam. Təzədən dünyaya yollasam məni, bu adam olmaram. Bu adam olmaram. Özgəsi olam. İlahi, al məni bunun əlindən.